Salam, Allah salam olsun hər birinizə. Allah hər birinizə var eylesin. Gören gözləriniz daima var olsun. Məndən soruşmuşdu ki, gözəl bir xanımısan, həyət güllərini necə saxlayırsan gəranlarımızı. Demək, havalar tamamilə soyuyub. E, güllərimin bir çox hissəsi içəridədir. Kalanxoyalarım və bir dənə sarmaşıq. E, bir də burada bir maraqlı bürkül var, onu göstərəcəm. Maraqlı deyil əslində, dekabr istimdir. Dekabr istimi evə qoymadım. Yəni e, dekabr, dekabrın e, 12-sidir də, de, dekabrın 12-sidir. E, dekabr istim artıq üstü görün, nə qədə butonları var. Deməli bu gül yerini daha sərin və bus kimi, işıqlı, sərin bus kimi sevir. Burdan həm çöldədir burdan. Bu tərəfdən qəşəng günəşdə düşür günüzlər, gecələrdə sərin olur. İndi bunu tərpədə içəri qoymaq istəmirəm. Çiçəkləyən vaxta aparıb içəri qoyaram. Qorxuram ki, havasın dəyişəndən sonra butonları tökülər. Amma maşallah hər bir butağında belə bol-bol tumurcuqlar -bol görürsüz. Bu gülüm də hələ keçöldədir. Bilirsiniz də, güllərin bir müddət sulanması azalmalıdır, çünki havalar soyuyubdur. Burda e, toxum almışdım xanım ilə, onu səpmişəm. İndi inşallah bunu evə qoyacağam. Çünki o, bu il hazır olsun, böyüsün. Gələn il inşallah bunlar artıq çiçəkləsin. Bu da gördünüz şüşə gülümdür. Bu toxumdan e, torpaqda bitmişdi. Götürdüb qaba köçütmüşəm. İndi inşallah özün tutsun, evə qoymaq lazımdır. Hə, gələk burda gəranlarımıza. Bəzi adamlar həmin köməncələr deyir. Gəranları çəkmişəm palqon altına. Görürsüz üstü örtülüdür. Tamam, ağaclar yarpağını töküb. Hava soyuqdur artıq. Şaxta hər an düşə bilər. Ona görə hər ehtimala qarşı gəranlarım hamısı çöldədir. İndi inşallah Allahın izniylə hələ ki bura günə xoş yerdir. Əslində gəranları evə yığmaq olar, amma belə evə ki istiliyi çox olmayan bir yerdə olsun. İstiliyi çox olsa tamam yarpaqları saralır. Bir də çox nazik bir şəkildə pöhrləyir. Uzanır da, yəni belə deyək. Amma çiçəklənməsi azalır. Yox. Pəncərə önü, qəşəng şey, sərin orta temperaturda otaq olsa yığmaq olar. Amma çox isti temperaturda olan otaqlara yığmaq olmaz. Mən bizdə heçə yeri olmadığı üçün, məşallah, məndə də geranların sayı çoxdur. Dövçəkləri də böyükdür. İndi mən getmişəm bunları palconun altına. Böyük fikusumdu, hələ ki çöldədir. Hava xoş, o dərəcədə şaxta deyil. Görürsüz? E, Gəranları burda nəzər gülümdür. Bax, gəranlarım ki hələ ki burdadır. Görürsüz? Baxın, gəranlarım gözəllərim hələ ki burdadır. Maşallah var, üstü çiçəklidir. Bax xanımlar, burda saxlayıram. Çox gücdür. Şaxta olarsa, üstlərinə e, sadə bir klyonka atmaq fikrim var. Birdə belə bir gözəlim var, amma adını bilmirəm. Bunun adını bilən varsa, saxlama qaydasını bilən varsa dəqiq. Yəni bilmək istədiyim odur ki, bu gül artıq məndə 2 ildir. 2 yaşı var. Bilirəm, sərin yeri sevir, çox isti gücdür, günəşli yerləri sevmir. Sey açılma şəkli bax bu qədərdir. Yəni çox açmır. Bax belə sadəcə qıb qırmızı butonları ucunda bax görürsüz. Görürsüz. Yəni düzdür ki Ə üstü çox olanda gözəlliyi olur da. Sadəcə bilmək istəyirəm ki, belə ağac daşır. Bilmək istəyirəm ki, bunu həyətdə əkillər, qalır. Yoxsa elə bu dipçəkdə içəri çölə. Onu öyrənmək istərdim. Kimin, kimdəsə varsa, kimsə bunu saxlayırsa, xahiş edirəm onu çəkib və onun haqqında bir məlumat verərdiniz mənə. Bu içəri girməlidir, bunun ağdı bilirəm. Amma bəzi yerlərdə baxmışam, bunu da həyətdə saxlayırlar. İnanmıram ki, bunun yəni çox qanadı, çox nazikdir. Şaxtiyə dözümlü ola. Amma gözəlimin ucu helələ çiçəkdir. Bir də onun haqqında məlumat istəyərdim. Kimdə varsa? Gözəllər görürsüz, bax burdadır. Dədim kimi sulanması azalır. Bir də baxmaq lazımdır. Payız vaxtı olanda bax belə yarpaqlarını qurt düşür. Onları təmizləmək lazımdır ki, sürətlə yayılmasınlar. Sulam bu vaxt bu dağmaq falan olmaz. Yəni indi əkib, əgər yeriniz varsa, budi bəkə bilərsiz. Yox, yeriniz yoxdursa, həqiqətən, yəni bu vaxt əkilən gütləyə lazım olur. Allahın köməyi ilə inşallah fevralda hamısı doğranılır, suda saxlanandan sonra Allahın izni ilə səsində batıb qriplə nə əlaqədir? Üstünüzə sağlamlıq. Hə, belə və Allah qoysa e, fevralda budanır inşallah. Yəni istədiyiniz qədər artıra bilərsiz. Görürsüz? Bu gözəlləri burada məskunlaşdırmışam. Bir də baxın burada da yığmışam. Burada da yığmışam. İndi Allah qoysa buralar parnik olasıdır. Sadə də olsa parnik eləmək lazımdır. Bu gözəl val güllərimi artırmışam, baxın. Bunlar toxumdan O qədər gözəl qoxusu var. Ağlar deyəsən dözümlü olur. Amma mavi ilə, çiril ilə, qırmızı kimisini almışdım, onlar köçsdü. Heç toxum yeri də qoymadılar, y maraqlıdır. Belə. Bu da mənim gəranlarımdır, hərək ki bax belə açıqdadılar. Yəni üstü örtülüdü palqondu. Amma belə hələ ki böyürü başı açıqdır. İnşallah Allahın izniylə havanın tamamilə şaxta düşdüyünü hiss eləsəm onda böyrün başını bağlamaq lazımdır. Belə, əsas odur ki, bu vaxtlar bunlar budanmır, nə də ki sulanmır. Bunları gözləmək lazımdır. İnşallah üzü yaza gedəndə Allahın izniylə həm qablar dəyişilir, həm budanır. Həm torpaqlarına qulluq olur. Bax belə. <coughs> Görürsüz? Üstü bax belə bağlıdır. Qax dostlarım, gəranlarım hələ ki çöldədir. Sağ olun, Allah'a emanet olun. Allah'ın izniyle görüşmek üzere.